Hər birinizə salam olsun, xoş gördük, dəyərli izləyicilər. Əvvəlcə bu videoda Putinlə danışaq, bir-birindən maraqlı xəbərlərimiz də olacaq. Rusiya lideri Vladimir Putin, Forbes jurnalının hər il nəşr elədiyi dünyanın ən güclü insanları siyasında son 10 ildə birinci yerdən düşmür. KGB agentliyindən Rusiya prezidentliyinə qədər yüksələn və bugün Ukraynanı işğal eləyəcəyi müzakirə olunan Putini nə qədər yaxşı tanıyırıq. Türkiyədə nəşr olunan Axşam qəzeti yazır ki, 1999-cu ildən Rusiya rəhbərliyi eləyən Putin son vaxtlar Ukraynaya qarşı işğal planları ilə gündəmdədir. Əslində, Vladimir Putinin ailə keçmişi onun xarakteri ilə bağlı mühüm dönüş nöqtələrini etiva eləyir. Məsələn, Putinin ailəsi Kremlə yad deyil, onun babası həm Leninin, həm də Stalinin aşbazı olub. Putinin ailə hekayəsində 2-ci Dünya Müharibəsi mühüm yer tutur. Məlum olduğu kimi, 2-ci Dünya Müharibəsi illərində nazist Almaniyası tərəfindən Leningrad mühasiriyə alınıb və uzun müddət buna qarşı müqavimət göstərilib. Putinin atası da könüllü olaraq orduya qatılıb, almanlara qarşı vuruşub və döyüşlərdə ağır yaralanıb. Həmin vaxt Leningradda olan anası və qardaşı da şəhərdəki bir çox ruslar kimi mühasirənin yaratdığı aclıq və xəstəliklə mübarizə aparıb. Putinin anası aclıqdan ölüb, böyük qardaşı isə gənc yaşlarında difteriyadan vəfat eləyib. Digər tərəfdən eyni illərdə Tver'də yaşayan nənəsi Alman işğalçıları tərəfindən öldürülüb. Məzarı üstündə onun Alman faşistləri tərəfindən öldürüldüyü yazılıb. Putinin böyük Rusiya ekspansiyonist ideallarına və Rus milli kimliyinə sadiqliyini müəyyən dərəcədə bu ailə fonunda görmək olar. Əslində, belə faciəli şəkildə yadelli işğalları ilə üzləşmiş bir ailənin övladlarının bu izləri daşımayacağını təsəvvür eləmək mümkün deyil. Putin Leningrad Dövlət Universitetinin hüquq fakültəsini bitirdikdən sonra SSR Dövlət Təhlükəsizlik Komitəsinə, yəni KKB-yə daxil olub. Putinin KKB karyerasının təfərrüatı tam məlum deyil. Onun bu qurumdakı keçmişi ilə bağlı ən çox danışılan iddialardan biri Berlin divarının yıxılması ilə onun KKB-nin Dresdendəki qərargahını əhatə edən nümayişlərə qarşı tək başına çıxmasıdır. Binaya girsələr, nümayişçilərin başına yaxşı bir şey gəlməyəcək deyərək onları hədələmişdi. Putinin KGB arxivinin mühüm sənədlərinin əksəriyyətini şəxsən yandırdığı da iddialar arasındadır. Sovet İttifaqının dağılması Putinin hələ də unuda bilmədiyi bir travmadır. Putin bu gün də SSR-nin dağılmasını indiyə qədər baş vermiş ən böyük geosiyasi fəlakət adlandırır və buna üzülməyənlərin ürəksiz olduğunu deyir. Çünki dünyanın ən böyük fövqəli dövləti və Rusiya tarixinin zirvələrindən biri onların gözləri önündə dağılıb. Sovet İttifaqının dağılması travması ilə KKB sıralarını tərk edib. 2021-ci ildə verdiyi müsahibədə dediyi kimi, daha sonra öz şəxsi avtomobili ilə taksi fəaliyyəti göstərib. Putin dövründə Cənubi Osetiya və Abxaziya ilə başlayan, daha sonra Kırım ilə davam edən və hazırda Ukraynanın şərqində və hətta bütün Ukrayna ilə davam edəcəyi iddia edən Rusiyanın işğalçılıq siyasətinin izlərini həm Putinin keçmişində, həm də Sovet İttifaqının yaratdığı travmada axtarmaq mümkündür. Çünki Putin heç vaxt bu çöküşü və müstəqillik qazanmış ölkələrin Rusiyadan uzaqlaşmasını qəbul eləmək istəməyib. Hörmətli izləyicilər, Sarkisyanın 2 gündür anons edilən geniş müsahibəsi ötən gün yayılıb və erməni mediası bu müsahibəni geninə boluna yayınlayır. Bu müsahibədən ümumi çıxan nəticə nədir? Sarkisyan etiraf edib ki, Azərbaycan prezidentinin çıxış və sözləri bir mənalı olaraq Ermənistan cəmiyyətində həqiqət kimi qəbul edilir. Artıq erməni ictimaiyyəti İlham Əliyevin heç vaxt yalan demədiyini, reallığı olduğu kimi təqdim etdiyini, verdiyi vədləri mütləq yerinə yetirdiyini və elan etdiyi hədəflərə nə yolundan olursa olsun çatdığını bildirir. O da aydın oldu ki, Ermənistan baş naziri Nikol Paşinyan da Qarabağ danışıqları ilə bağlı uzun illərdə davam edən və köçəriyən Sarkisyan cütlüyünün bağlı qapılar arxasında hansı vədlər verdiyini ictimaiyyətə təqdim eləməklə əsl reallığı göstərmək yolunu tutub. Paşinyan Kazan danışıqlarından sonra masa arxasında Ermənistanın bütün arqumentləri itirdiyini və keçmiş Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi olmasına mane olacaq heç bir əsasının qalmadığını faktlarla ortaya qoyur və Sarkisyanın bunlara cavabı yoxdur. Sarkisyan iddia edir ki, onda bütün sənədlər var. Hansı danışıqların aparıldığını söyləyə bilər, ancaq bu danışıqlar konvensiyaldır və həmsədrlərin razılığı olmadan mən onları aça bilmərəm.
Başqa sözlə, Paşinyanın arqumentlərinə heç bir cavab verə bilmir. Masa arxasında danışıqlarda hansı öhdəliklər götürdüyü və sonra da bu öhdəliklərdən qaçdığı haqda rəqibinin faktları qarşısında susmağa üstünlük verir. Sarkisyan cəmiyyətdəki ümumi atmosferi də ifadə elədi. İndi cəmiyyətdə böyük məyusluq var, artıq hamı Qarabağ münaqişəsinin başa çatdığını düşünür və s. İfadələr təsdiqləyir ki, ermənilər 30 illik işğaldan psixoloji olaraq da əl çəkmək yolundadılar. Bu 30 ilin onların bütün həyatını məhv etdiyini nəhayət anlamağa başlayıblar. Biz kapitulyasiyaya məcbur olduq, sındırıldıq, məhv edildik sözləri ilə Sarkisyan ümumi əhval-ruhiyyəni ifadə edir. İllərlə apardığı işğal, qan siyasətinin və qətliyamların öz millətinə daha çox ziyan vurduğunun da fərqindədir. Buna baxmayaraq, Sarkisyan yenə də cəmiyyəti yalan vədlərlə yenidən qırğına verməkdən əl çəkmir. Birincisi, Sarkisyan müharibə istəməmək, sülhə hazır olmaq ifadələrindən vaxtaşırı istifadə edilməsinin ölkənin suverenliyinə təhdid olduğunu bildirir. Güya Ermənistan hakimiyyətinin və cəmiyyətinin sülhə hazır olduğunu deməsi ilə sülh olmur. Bir tərəfli istək nəticə vermir, sülh üçün müharibəyə hazır olmaq lazımdır, deyir. Dərhal da əlavə edir ki, sözləri revanş istəyi kimi qəbul edilməməlidir. Əslində isə bu təqzibi ilə Sarkisyan əsl niyyətini, revanşizmi körüklədiyini ifadə edir. İkincisi, sülh istəmək erməni cəmiyyətinin qətiyyən bir tərəfli mövqeyi deyil. Əksinə Azərbaycan dövlətinin rəsmi çağırışıdır. Prezident İlham Əliyev bir neçə dəfə ən yüksək səviyyədə sülh müqaviləsinin imzalanması üçün təkliflər göndərdiyini bildirib. Üçüncüsü, Sarkisyanın dediyi kimi əgər Ermənistan cəmiyyətində məyusluq varsa, Azərbaycan və Ermənistan rəhbərləri Qarabağ münaqişəsinin artıq başa çatdığını elan edirlərsə və erməni ictimaiyyətinə də bu təsir edirsə, Qarabağ Azərbaycanın tərkib hissəsi olmayacağı iddiası və biz ATƏT-in Minsk qrupunu diriltməklə Dağlıq Qarabağ danışıqlarını bərpa eləyə bilərik sözləri ilə erməni cəmiyyətini yenidən aldatmaq və onu müharibəyə çağırmaq növbəti dəhşətli səhvdir. Erməni diasporunun nəzarətində olan media qurumları da ciddi cəhdlə bu revanşist əhval-ruhiyyəni saxlamağa, onu təbliğ etməyə və insanları yanlış yola çəkməyə davam edir. Əlbəttə, Azərbaycan bu təbliğat savaşında da öz sözünü deyir. Ermənistan cəmiyyətinə Azərbaycan prezidentinin sözlərinin necə təsir etdiyini Sarkisyan bilirsə, Azərbaycan kəşfiyyat orqanları da bilməmiş deyil. Və məhz Sarkisyanın iki gündə anons edilən müsahibəsi çıxan gün İlham Əliyevin rəsmi dövlət agentliyinə gözlənilmədən geniş açıqlama verməsinin hədəfi də bəllidir. Sarkisyanın bütün revanşist ruhlu açıqlamalarına qarşı eyni gündə İlham Əliyevin çox sərt şəkildə cavabı oldu. Bu, Sarkisyana da xəbərdarlıq idi. Sarkisyana inanan və ona səs verən 5,6% seçicilərinə də, elə Ermənistan cəmiyyətinə də. Necə ki, Sarkisyan özü də o cəmiyyətə İlham Əliyevin daha geniş təsir etmə imkanı olduğunu etiraf edirdi. Münaqişə bitib, Qarabağ problemi arxada qalıb və Azərbaycan ən qısa müddətdə Xankəndi və ətrafına da nəzarət əlinə alacaq. Ermənistan cəmiyyətində buna razı olmayıb, Azərbaycanın ərazi bütövlüyünə qəsd eləmək istəyən Sarkisyanlar yenidən baş qaldırmaq istəyəcəksə, onlar dərhal əziləcək. İlham Əliyev məsələni bu cür qoydu və həm də xəbərdarlıq etdi. Daha əvvəlki kimi onların genişlənməsinə imkan verilməyəcək, dərhal qəti tədbirlər görüləcək. Hörmətli izləyicilər, erməni adlı belə bir millət, ümumiyyətlə xalq yoxdur. Bunlar xristiyan dünyasının, türk dünyasına qarşı oğurlayıb yapdıqları girdirmə bir millətdir. Ermənilər bir tayfa toplumudur. Bunlar həmişə xəyanətkar alət kimi böyük imperiyalara xidmət ediblər. Gecə gündüz bir arzuları olub ki, özlərinə hardasa isti yuva tapsınlar. Bu isti yuvanı bir neçə dəfə müxtəlif ölkələrdə tapıblar, amma öz xilqətlərindən gələn xəyanətkar əməllərinin ucbatından həmişə döyülüb qovulublar. Xalq artisti Şeyx Əbdül deyir ki, bunların son 200 ildə ən isti yeri Türkiyə olub, bu faktdır. Amma ağızlarına gələni danışırlar. Dünyanın heç bir ciddi dövləti xalqı ermənilərin dediklərinə əhəmiyyət vermir. Hamı bilir ki, bunlar yalançı, boşboğaz, satqın, xəyanətkar, onun bunun sayəsində yaşayan bicdən törəmə hay tayfasıdır. Yəni zinadan törəyənlərdir. Bunların dahi bəstəkar adlandırdıqları adamların heç birisinin Ermənistan qeydiyyatı yoxdur. Hamısı xarici ölkələrdə doğulan adamlardırlar. Bunların öz ziyalıları etiraf edir ki, biz varlığımıza, əlifbamıza, musiqimizə görə ancaq türk xalqlarına borcluyuq. Bugünsə bir dəstə erməni müəyyən bir diasporun içində oğru qrupu yaradıblar. Hansı ölkədə erməni diasporu varsa onlar oğurluqla məşğuldurlar. Bunlar xəyanət yolu ilə pul qazanmaqla məşğuldurlar. Özləri etiraf edib deyirlər ki, biz nə qədər oxuyuruqsa o qədər də türkləşirik. İndi zinadan törəyən ermənilər Fransada, Amerikada Ermənistan adı ilə pul yığıb özlərinə iş görürlər.
Qəribədir ki, 44 günlük vətən müharibəsi zamanı bəlli oldu ki, Ermənistana 12 milyarda qədər xaricdən pul göndərilib. Ancaq o pulların hara xərcləndiyi məlum deyil. Nəticədə də rüsvayçı şəkildə müharibədə biabır oldular. İndi isə bu biabırçılığı ört basır eləməyə çalışırlar. Hörmətli izləyicilər, Belarus Polşaya raket atıb. Axaraz xəbər verir ki, bu barədə Polşa sərhəd mühafizəsindən məlumat verilib. Gecə sərhəd mühafizəsinin Bojevsk zastavasında Belarus əskərləri siqnal raketindən atış açıb, raket Polşa tərəfinə düşüb, məlumatda belə qeyd olunur.